Bizim bir lahyamız var. Bu lahya neden ibarettir? Ümumiyyətlə, yani imzası təsdiq olunmuş və ümumiyyətlə Azərbaycan ədəbiyyatında öz möhrü olan, yani imzası olan insanlarla görüşmək və onlardan yaradıcılıqla bağlı fikirləri soruşmaq. Bu biraz master class'da deyirlər buna. Yani ki, bu ustad dərsləri kimi ki, gənclərə müraciətdir ki, siz nə etməlisiniz həyatda ki, deyək ki, bir Mövlüd Süleymanlı olmaq üçün siz hansı yollardan keçmişsiniz? Necə gəlib Mövlüd Süleymanlı olmuşsunuz? Və eyni zamanda da bu uşaqlar yeni yazmağa, yeni yaradıcılıqla məşğul olan insanlar nə etməlidirlər ümumiyyətlə ki, özlərini deyək ki, təsdiq edə bilsinlər. Onlar doğrudan da Azərbaycan fikrində, Azərbaycan ədəbiyyatında söz sahibinə çevrilə bilsinlər. Bax, fikir bundan ibarət. Aydın oldu, aydın oldu. Yəni, mən açığı bir səmimi olaraq deyim ki, bu müsahibəyə sənin zəncənə sevindim mən. Onsuz da sevinirəm. Arada bir görüşürük də. O sözüm onda deyil. Amma sözüm ondadır ki, mən hazırdım. Niyə hazıram? Yaşıma görə. Çox ola bilər ki, mən artıq 80-in içindəyəm də. Bir neçə aydan sonra, mart ayında 80 yaşım tamam olacaq. Ona görə, həmişə qaçmışam sözün doğrusu, mətbuatdan. Əvvəl ona görə ki, mən yazıya öyrəşmişəm. Yazmağa. İndi fikirləşirəm bu 80 ilin içində. Elə günüm olmuş ki, mən yazmayayım. Doğrudan deyirəm, bir təcrübəli şeydir. Yəni, ayaq üstə də olaraq, yəni ayaq üstü yaşaya-yaşaya da yazılır. Yazıda elə bir xüsusiyyət var və xüsusiyyətlər var. Mən o şəkildə yaşamışam. Lap belə erkən yaşlarımdan. Çünki sən telefonda mənə dedin ki, 10 şərti. Mən də dedim ki, yəni yazmağın 10 şərti. Niyə 10 şərti dedim? Çünki o elə özü gəldi o sözün ki, bu yaşamaq deməkdir əslində yazmaq. Yaşamağın bir tərzidir. Çox tərzləri var yaşamağın. Yazı da həmin yaşamaqdan biridir. Əsl özümü tərifləmək çıxmasın, özümə aid deyil. Amma ümumiyyətlə, bildiyim, tanıdığım, öyrəndiyim, ustad saydığım, öyrəndiyim o yazıçılar nəzərə alıram. Geri gəlmişdim, kimdən öyrənmişsiniz yazmağı? Onu mən kimi ustad saydım? Konkret olaraq mən bilmirəm mən kimdən öyrənmişim. Doğrudan deyirəm. Yəni deyək ki, bir, iki, üç, yox, amma bəyəndiyim, qapandığım, az qala doğrudan içimdə dizə çöktüyüm müəlliflər var. Kimlərdir? Valla o belə deməyim ona. Amma yani, çox təşəkkürlərim var o insanlara. Yəni döndərir adamı. Mənə məsələ heç nə verməyib. Amma baş əydiyim bu xalqın yaratdıqlarıdır. Özümüz olaraq. Kitab doğrudan həyatı dəyişə bilir mi? Adamına baxır əslində. Adamına baxır. Elə adamlar ki, heç nə dəyişməz onu. Oxuduğunuz məsələn hansı kitab olub ki, sizi doğrudan da qaldırıb və elə bir ki, valla mən deyim, misal üçün mənim hamı kimi mənim də iki babam olub da, ana babam, ata babam. Ana babam Borsalıdandır. Gürcüstanın tərkibində olan Borsalı, yəni Saraslı kəndindəndir. El arasında ona Saraslı Mahmud deyərdilər. O mənim yadımdadır ki, mən həmişə söhbətə gedərdi anam atasının yanına, hamımız ailəliklə. Lax, mən təsəvvürlə quzaq yaşında olan vaxtlarım belə yadımdadır. O yadımdadır ki, mən götürüb aparırdılar, qardaşım, uşam, anam, babam gələ aparır da, ana babam. O, Fahralı aşıq, Fahralı şair nəbi olub. İndi bilmirəm, eşitmişsiniz, eşitməmsiniz. O da qonşu kənddi, Borsalıdan. Həməşə ondan şeirlər deyərdi. Uşaq bilmir axı, kimlə deyir, nədən deyir. Misal üçün,
O birdenbire ile ara seçirdi ki, yani fasile vererekten ki, bu söz təsirini göstersin. Ayağalarımın gedirən qapısı açıq han kimi, aləmə ruzu verir, əhli sübhan kimi, ağır yatır, yüngül qalır, əhli sübhan kimi, onun səhv dedim. Aləmə ruzu verir, əhli sübhan kimi, hara gedirəm mən? O belə sual verirdi ətrafına və gözləyirdi ki, kim nə deyəcək? Yəni, mən hələ ki, ayağım yer tutandan bu cür böyümüşəm. O təsir eləyib mənə kitablardan əvvəl. Və sonralar bildim ki, o dəyirmandır. Bağlamat da, Aşıq Şahin Əvinin doğrudan da bağlaması. Amma onlar taytış olublar, çox məşhur şair olub, Şahin Əvi çox məşhur, amma saz çalmayıb o. Lələ deyərdim mən də, Sarası Mahmud babam. Deyirdi ki, mətəl qalmışdım o anlayandan sonra. Deyir, belə sazı bu cür çalırdı paltarına, əlini belə vururdu, gödəkçə zat geyinirdi o zamanlar. Bir neçə müddətdən sonra görürüm ki, əlinin belə izi qalır, sökülüb ora belə. Yəni, bu şəkildə bu detallar hər kəsi təsir eləyən, yəni, hər kəsi dəyişə biləcək detallardır. O sözü ona gətirirəm ki, yazı belə başlayır, əsl yazı. İnsanı çevirir yaşına baxmadan. İlk yazınız nə zaman başlayır? Sonra mən şeirlər yazmışam, özümün xəbərim olmadan. Mənbə nə olub? Siz ilhamlandıran nə olub yazanlar? Mən məsələ... Doğrudan ilhamlanmışsınız, yoxsa elə siz buna bir iş kimi baxmışsınız? Valla, iş kimi. Məsələ, mən çox işgüzar uşaq olmuşam. Uşaqlıqda da elə böyük olanda da. Yazma da ən çox təsir eləyən mənim ilhamlı istedadlı yox. Çox işgüzar olduğuma görə. Sizin əsərlərdə çox böyük ilham var. Çox ilham tutarlı, belə obrazlar var. Yəni, o axı böyük ilham. O mənə hazırlayıb, o istedaddan gələn şeydir. Hədə, o elə ilhamdır. Yox, indi mən o dediyimə baxma da, tərif çıxmasın da. Yəni, bax, bu şəkildə çox maraqlı yaşamışam mən. Maraqlı nə? Yəni, zəngin yox. Heç vaxt. Heç bilmirəm, doymuşam, doymamışam. Heç onu da fikirləşməmişəm ki, mən uşaq vaxtı. Amma belə qoyunçu olmuşuq da. Bizim sürülərimiz olub Sovetin vaxtında belə. Yaylaqdır. Təsəvvür elə ki, elə yerdə böyümüşəm ki, dağa aşırdım, o bir üzündən Kars görüşürdü, Kars ellər. O tərəf, ah, baba, amaz ya. Dünən bir əsər oxuyurdu. Bu əsərdə bir hissə var idi. Sizin də çox sevdiyiniz bir yazısıdır. Amma adını çəkməyim. Burada deyir ki, qarda, Xocalı faciəsindən yazır. Deyir, qarda uşaq qalır çöldə, gedir qarlı meşələrdə filan. Orada doğulub qalır. Uşağın ayaqlarında o tikanlar var idi filan. Mən dərhal başa düşdüm ki, bu görünür kəndi və meşəni çölü bilmir, çünki qarda tikan, ümumiyyətlə qarda tikan ayağa batmaz ki, yəni həm də tikan payızda qışda ölür artıq, olmur. Yəni yayda gərək tikanın üstündə gedəsən ki, ələ ayağa batsın. Yəni mənim bir özür istəyirəm, bağışda sözümü kəsdim. Yəni demək istəyirəm ki, sizin yaradıcılığınıza bu həyat özü mü? Müdaxil, özü mü hukuk sizə? Yəni, o həyat mı sizə yaradıcı edibdir? Yox, o yanaşman düzgün oldu çox. Düzgün oldu. Yəni, anlayış düzgün oldu. Onu, deməli, əgər həyatın özü gəlir sənə hopursa, sən bilmirsən, sən niyə şair oldun, yazıcı oldun. Amma adam var ki, hopmadan özünü şair hesab edir. Ondan söhbətimiz söz, ondan getmir də. Getməməli də həm də. Onu mənə anlamamışam. Misal üçün, yadımda qalan gördüyüm işlərdir uşaq vaxtından. Uşağın da uşaq işi var da. Mən mütləq işləməli idim. El olmuşam. Məsələ, ailə el olub ki, atam davadan qayıtmayıb. Mən atamın üzünü görməmişəm.
Ama mesela ben... Ama sözü söhbəti həmişə olub da. Həmişə olub. Şiirləri var. Öz ailəsinin uşaqlarına mən oğlum yanında yazıb. Mənim Xan Kərəmim, dururum oğla. O kardeşimin adı Kərəmdir. Mənim Xan Hilalım, mənim Xan Eminəm, mənim Xan Kərəmim, dururum oğla. Ana, o klasik üslubda sazı var idi, divardan asılı, ona baxıb böyümüşəm mən. Amma yüzünü görmüşəm də. Mən anamın boyunda olanda atla ikisi də anam yola salıb, əlini deyir uzatdı belə, da bilinirmiş də uşaq. Bəs onun muğayatı o. Belə, elə böyümüşəm. Yəni belə... İndi sizin də övladlarınız var, amsal da satmasın da oğlan. Yəni bilirəm ki, həm də yazı da... Roman iki romandır bizdə. Böyük oğlum elə. Yəni, dər anlandı belə bir sual yandı ki, atalı... Yəni... Atalı böyümək yaxşıdır, rahat. Bir tərəfdən rahat. Yoxsa atasız böyümək. Yani belə burada sıfırdan başlamaq şey var. Yəni ki, adam hardan başlasın. Hardan başlamaq daha uzağa insanı apara bilir yani. Atayla başlamaq, atasız başlamaq. Bu, məndə dərhal belə bir sual var. Yani bu söhbət. Bildim, əlbəttə. Mən vallahi orasını bilmirəm ki, atalı böyümək yaxşıdır. Bizim indi yanaşdığımız məna ki var, məntiq. O məntiqin sualı deyir o. Ən maraqlısı yaşamaqdır. Doğuldun, mənanı özün tapırsan. Ya tapırsan, ya tapmırsan. O da həm birinci o genetik şeyə mən çox inanıram. Kanla gələn şeylərə, yaddaşa çox inanıram. Xasiyyəti də dəyişmək olmur. İndi, amma onu bilirəm ki, atamın sazı, anam çox istəmirdim mən çalım. Çox, ona görə mən orada öyrənmədim saz çalmağı. Gəldim, başda öyrəndim. Özüm, tələbə vaxtı. Ümumiyyətlə, necə saz çalırsınız? Yaxşıdır, yoxsa özünüz yalnız ləzzət alırsınız? Yox, yaxşı çalmışam. Yox, da sonra işlətmə, salmamışam, şey eləməmişam. Anam qoymadı da, saza vermədi ki, bax, bu saza görə getdi atam, o elə bilirdi, elə mənalandırırdı. Mənim uşaq yaddaşıma elə sızdı. Atam çaldı, bir də qayıtma. Yaxşı, siz yazanda adətən necə ümumiyyətlə sizdə formalaşır yazı? Yazmaq. Bildim. O. Necə formalaşır və nə qədər işləyirsiniz yazı yazanda? Mən... Bəlli bir qrafik var mı? Yoxsa yoxdur? Mən demək, çox yazmışam. Yəni, hər şey yazmışam. Məcbur olub, hər şey yazmışam. Məsələn, mən 24 yaşımda ailə qurmuşam. Şoluq o qədər yazmamışsınız. Yox, yəni belə elə yazıq. Hastalığı qədər yazmışsınız. Amma mən ayaq üstə də yazmaq var da. Başqa şey... Ayaq üstə yazıq. Yox, yolla bu sırf elədi, o ayaq üstə yazıb. Yəni ki, məsələ bu şeiri niyə oxumaq istədim mən? Mən zorla nəsə eləmək istəyən deyirəm. Xüsusən yazıya görə. Çünki bunu ancaq ayaq üstə yazmışam. Görmürəm axı mən. Mən hərfi görmürəm. İndi belə tutqun görürəm. Da indi yaşıma görə heç kədərlənmirəm də. Qaldı, yəni çox sualın birinə cavabdır bu. Yazmanın şərtləri. Onu fikirləşdim mən. Əvvəllərdən fikirləşməmişəm. Elə sən kirləşdik, ondan sonra fikirləşdim mən. Fikirləşmək də bir var illərlə fikirləşəsən, bir də var bir dəqiqənin içində illər qədər fikirləşmək mümkündür. Yaxşı dediniz. Yox, mən deyirəm də. Bir dəqiqə də olmur, bir saniyə olur. Bir saniyə olur, aysa. Bax, bu ən gözəl cavab budur. Düşüncəndən keçir, bir şimşək kimi belə yarır, düşüncəni bütün. O uşaqlığımda zaten o tür şeyler olmuyor. İndi o gün oğluma o yazı, romanlar yazan oğluma deyelim. Çünkü evvel söz gelmişken
ona ben mani oldum, koymadım, katı şekilde koymadım yazmaya. Bir de romanı çıkardığımda gördüm ki Emel'i başta roman. Bilbey değilim de ben, sen tanıyırsan. Şimdi sözüm onda diyor. Yine de öyle fikirleştirdim ki, yazık değil, adam yazık doğur. Roman yazmak, yazısılık eylemek, doğulmak kadarındadır. Özde, niye mesela dediğim şey, niye onun şerti yazmağın? Yazmağın şerti yok da, yaşamağın da şerti yok. Yani yaşamağın bir növü yazmaqdır. Bir şey var, yazı yazırsansa, eğer müəyyən bir şeylere əməl eləmirsənsə, onu heç zaman yaza bilməzsən, mütləq nələrəsə əməl eləməlisən. Nələrə əməl eləmək lazımdır? Misal üçün, mən babamla niyə başladım? O birisi babam. Misal üçün, qəribə doğuluşu qəribə bir adamıdır. Altı barmağı vardı, ayaqlarında qalmışdı. Parmaqları. Parmaqları. Ona görə çarığı yadımdadır. Bu az yola bu boyda enli pəncələri vardı ayağında. Ona Fahir Məhəmməd deyirdilər. Fahir da olmuyor, ona görə Fahir deyirlərdir. Altı parmaqlardan. Güya Fahir. Güya da, güya. Çünki o koyunçol belə də çoğun sürüləri olub. O il arasında bilinir onun yağmalanmağı, sürüyə hücum, zadan danışılır o hadisə. Amma ana babam bayağı o şeirlə dedi mi, əzbərdən bilirdi şair nəbini. Şair nəbini. Və yazmaq, indi mən özümdən deyirəm, çünki mən çox yazmışam. Baxmayaraq, əsərlərim azdır, o qədər də deyir da. Amma 5-6 romanım var. Amma çap olunmayan çox yazılarım var. Kinostudiyada senarist işləmişəm. Neçə senarilərim, bədii senarilər, teatr tamaşaları. Mən boş durmamışam da. Həm sifariş olunub yazmışam, həm də gəlib yazmışam da belə. O mənada konkret ona görə cavab verə bilmədim ki, neçə şərti var, şərti nədir? Yaşamaq, nəfəs almaq. Nəfəs almaq, halal olmaq. Onsuz da istedin istemedin. Sen hayatı gözüne çekirsen beləcə. Nefes aldığın kimi gözüme. Filologiyanı bitirmişsiniz. Düzdür. Bitirmişim mi? Filoloji təhsil yazmağın bir şərti. Bir şərti deyil. Vallahi bir şey. İlə hesab eləmirəm mən. Eğer siz filologiyanı bitirməsəydiniz, yazısı olardınız. Ola bilər ya, olardım. Ola bilərdim. Çünkü... Yani edebiyat değil. Edebiyat. Üçün təhsil vacibdir. Amma o vacibdir, ona təsir eləyir yazıya. Mən bilirəm, pisi yaxşıdan ayırmaq. Amma elə istedadlı adamlar var ya, aşıq eləsə. Aşıq veysə, misal üçün. Aşıqda biz indi o aşıq... Yox, söz adamıdır. Aşıq yox. Şifahi biz ədəbiyyat kimi baxır. Yox, sözdür. Sözdür, elə baxır. Yazıcılıq, amma həm də ki bir əməkdir. Əməkdir. Bax, o savadlı bilikli olmağın xeyri var, təsiri var yazıya. Nə haradan gəldiyini bilirsən sən. O mənada mən məsələ bir də ki qoymur sən yan yörəyə dönəsən, başqa işinə məşğul olasın. Siz dəyirmanı neçə günə yazmışsınız? Dəyirmanı biz ağlımda olmuyor ki, mən dəyirmanı oturup yazdım. Köçü də. Onu artıq mən deyimdən ikinci illərdə yazmışam. 70. Yəni bir ilə apardı köçü yazmaq. Bir ilə yazmışam. Dəyirmanı biraz az. Necə yazırdınız onu? Yazırdım. Yəni hansı saatlərdə? Hər an yazırdınız? Hər gün yazırdım, amma işə gedirdim, işləyirdim. Özdə anam yanımdaydı, yoldaşım ola, çayı anam gətirirdi. Oradan görürdüm ki, yoldaşım bir çayçı verir çayı ki, çayını apar. Mən özümə yer seçirdim künç. Bəlacə yer olsun, nə olur olsun, mən qani olurdum hər şeydən. Amma o da mənə müamma üçün bir şeydi ki, niyə köçü yazdım, misal üçün. Onun... Mən axırıncı kursda oxuyanda
nesr eser yazmamıştı. Beşinci kursu okuyanda ben fikirleşirdim ki bu ailenin nece kuracağım ben. Çünkü bir köməyim yok. Böyle şey çıkmaz. Yazıklık çıkmaz. Onda ben əmilərim Rusiyadaydı Qazaxıstan tərəfdə. Əmioğullarım orada işləyirdilər də. Qaydırdılar payızda zadı. Qışda görürdüm. Arada bir keydən də kəndə. Mən heç onlara demədən oturub tarım vardı onda. Tarı da götürdüm. Çünkü niye yadımdadır? Çünkü buradan oraya tarı niye aparırsan? Əziyyətim çox çəkdim ona görə. Deyirəm indi. Doğrudan niye Rusiyada gedirdiniz, tarı aparırdınız sonra? Əmim ki, rəkiyyə aparırdım. Neyse getdim, bilmirəm ama özdə o kadar samolyotdan düşdüm təyyarədən. Düşdüm mən, tez düşdüm. Çünkü bezdim, nətəriyyəsə, avtobusla getməyə başladım. Bütün Qazaxıstan düzənlikləri, heç ömrümdə görmədiyim yer. Elə belə bir əziyyətlə gəldim, dedilər ki, filan kənd, bunlar da kənddə yaşayırdılar. Ev vermişdi, safxoz, kalxoz nə idisə də, elə bir iş idi, şey dikirdilər, çoxlu evlər belə. Getdim, tapdım ağrıcı. Amma sən demə, mən 15 kilometr piyada gedimcəm, ayağına. Saç çeynimdə, sümqarımdə, o yadımdadır. Gəldim, işdən qayıdıblar, əllərini üzlərini yorurlar. Böyle mətan qaldılar ki, buyurun, nədir birdən axşam qaranlığında bu çıxdı buradan. Nəsə, mən o oradan qazandığıma nə qazandımsa, gəldim özümə nişan taxdım. Ona görə getmişdim də. Bu özü yazıdır. İşlədiniz. İşlədim, fələ. Mən uşaq vaxtı da işləyirdim mən bütün evi. Amma tarın heç bir təsiri olmadı. Yox, belə yalvar yaxara yirdilər, oynaması çalırdım, oynayırdılar işdən sonra. Yəni detallardır da, bu hamısı yazı detallarıdır. Ancaq yenə də heç nə ağlıma gəlmirdi. Çünki şey eləməmişəm də. Yaxşı, kötü siz yazırdınız. Balaca bir evde, balaca bir yani ki bir özünüz, bir köşkünüz sanki var, ananız sayesinde yani yazırdı. Yani köşün mövzusunu deyirəm mən. Orada mən bir Ural çayı tərəfə apardı bir de bir iş veriyordu. Oradan deyəsən qum dolduracaydı ikimiz. Sürücü de Qazağıdır, adı da Səmərqən idi. Səmərqənd yox, ne? Səmərqən. O yadımdadır ki, içində şeyli o qalmış, ümumi, yəni Qazaqdır, Azərbaycanlı kimdir, belə şey yox. Amma Türk qövm qalmışdı, havazı qalmışdı, qalmış bir Qazaqdır. Çünki orada Ruslar vardı nəsə, bilirsən nələr elədi orada, o belə əcdaha kimdə, qurudu məni şəxs. Nəsə, orada o təfərrata varmıram. Ural çayının özü deyirdi, bir qol, iri çayıydı, suyun qırağından şey doldururduq biz. Oradan mənə ətraf tanış gəlməyə başladı birdən-birə. Təpələr gördüm, ürəyimdə bunu kimə deyəsən, deyəsən, deyəcələr, havalanıb bu nədir, elə bir söz deyəsən, işləyirik də fələyi. Gördüm, mənə tanış gəlir, amma mənə o qədər tanış gəldi ki, mən bir dəfə qaydanda dedim ki, buradan sonra elə bir şey, sən çox gəlib getmirsən, bir dənə dik belə bir şey, dedi, hə, haradan gördün? Nəsə, day demədim, axı, özüm aydın o, əyan oldu belə şeylər. Və mən getdim ki, bunu mən haradası görmüşüm. Amma hafikirəşdim, tapınmadım. Köç elə yarandı, köçəsi. Gəldim burada, onu çox düşündüm. 6-cı kursda oxuyurdum, 5-ci kursda. Ya ondan mecbur ildə keçməmişdim. Mən o yadımda qalmışdı, o xətt belə. Mən o yaddaşı yazdım. Yaddaş dönüb köç romanı oldu. Yəni yazının ona görə deyirəm. Yazı, yazmaq hansı şərtdir, yaşamaq tərzi. Elə o cür yazıla, oturub sən o həyat tərzini yaşayırsan, yazı kimi də yaşamağa başlayırsan. O yaddaş insanın əslində
yaddaşı itmir, o yaşadan yaddaşıdır. Laf yaddaşlar kandan törün şey. Belki siz hansısa bir plan kurdunuz mu? Plan esasında işlediniz yoksa? Yok, sorular geldi mene ile o geldi. Sistemi itirmeme şartıyla ve gördüklerim mitografik o bileyim. Ben de mesela biraz tez yazsaydım bile alınmayacaktı. Çünkü ben yaşadım da artık. Bunu yazmışım 78. yılda orada artık benim uşaqlarım vardı, ailem vardı. Ailem de bir yerde okumuş, o üniversiteyi bitirmiş. O bilirdi bir roman nedir, yazı nedir. Anam da hemen o kişinin kızıdır da ayakalar ben gedirəm qapısı. Hemen belə o cür təbi olarak istedadır. Mesela özünün bayatısı var. Deyir ki, mən sən gözləyirdim yani, tələb olanda. Çayın, iki çayın arasında doğulduğum ev. Karanquş da elə suya, suyun qıra. Belə gəlir, az qala inəyən qarının altından keçir. Yanına, o yana, bu yana. Mən də kövrəldim, deyir, səni xatırladım. Dedim, karanquş, karanquş. Özünə yuva quranquş. Mənim ürəyim ağrır, sənin haranquş. Bu anamın bayatısıdır misalca. Elə bir bu anamın oğlunun yəqin təsir olub babam ona. O altı barmaq babam ki var, o tamam ayrı bir şeydi. Epik belə, dəhşət bir adam, dazı danışan. Elə bir şeydi o. Yəni... Bir il köçün üstündə işlədiniz siz. Bir il işlədim, düz. Bir il. O... İşlədiyiniz müddətdə hansısa bir ədəbiyyat oxumaq zəruridir, zəruri deyil. Yox. Mən özümdən deyil. Kitaba baxmaq, ədəbiyyata baxmaq. Olay, elə adam var zəruridir. Baxır, gedir, neyindir. Yox, mən yox. Mən elə bitirdim, qalxdım ayağa. Və illər keçdir, neçə illər. Gabriel Garcia Marquez'in Stolita denomşist var. Dedilər ki, Müyolu Süleymanlı. Onun təsiri. Rəhim Əliyev onun təsirindən yazdı. Çünki o çox sonralar çıxdı o. İsmin onu rusçasını oxumamışdı. Elə tapdım, oxudum düzdü. Yəni onda mən bəs səsi nə vaxt yazdı? Səsi ondan sonra yazdı. Bilirəm, amma neçənci illərdə? Hardasa 80-in əvvəlləri idi. Mən hər ildə bir roman yazdım. Mən çox işləyən idim da. Ya gəlirdim evə. Məsələn, gündəlik neçə səhifə yazmaq mümkün olur? Məsələn, indi tapa bilmərəm. Mənim bir vərəq, qoşa vərəqdən köç romanı çıxıb. O eləsi var, məsələn, dəyirman bir səhifə, bir də o birisinin yarısı. Sonra siz onu köçürürsünüz makinəyə. Makinəyə köçürürsünüz. Köçürürdülər, yazan qız vardı nəzərkələrdə. Yani bir vərəqdən ora köçürürdü. Yox, mən qutarırdım, gətirirdim, oxuya bilmədilərini oxuyub deyirdim. Məsələn, dərman için, mənə dərmanı yazandan sonra tərcüməsi Moskvada mənə dedi ki, nəşriyyatdan deyirlər ki, bunun bu çox sərtdir, qəbul eləmirlər. Sən bunun apravdaniyədə rus demiş. Bunun ikinci hissəsini yaz. Onu mən yazdım və o Kalyajinə tərcüməsini dedi ki, gizlət bunu. Bu, o birisindən də betər çıxıb. Çünki dərmanın üstündə mənə çox əziyyət verdilər, deyişdim sən də. Tənqidçilər, divlətə qarşı, qəqibi. Sonra bunun ikinci hissəsini mən özüm saxlayamadım, ondan da betər yazıldı. İndi onu o kız... O KGB sizə təsir elədi. Bilirəm ki, o vaxtı ki, o sizin yaradıcılığınıza necə təsir elədi? Siz yazmağı dayandırdınız mı? Yox, əksinə deyirəm mən, dəyirmanı ikinci hissəsi birincidən də sərt çıxdı. Mənə dəyişmək mümkündür, o yazı elə gəlir. Sadəcə gizlətdim. İndi o həmən qızını da tanışsan da, Qobistanın baş redaktorudur. Pervin. Bax, o Pervin onu əziyyətini çəkdi, sağ olsun. Elə buradan minnətdarımı bildirirəm. O çox əziyyətlərlə onu oxudu.
Sonra özüm oxuyamadım, gözüm biraz da zəiflədi axı mənim. O sap olundu, o xanım onu sap elədi, ikinci hissəsini. Müasir ədəbiyyatdan kimləri oxuyursunuz? İndi. İndi deyək ki, 10 ili götürək, son vəxti 20 ili götürək. Yaxşı. Hansı bir cümlə, kimin cümləsi, kimin hikayəsi, kimin yazısı sizə təsir edir? Mənə məsələ, bəyəndiyim, çünki özüm də şiirdən çıxmışam da, özüm bəyəndiyim şairlərim var mənim. Mənim şairim deyirəm, onlar Zarabatla da olsa bilirlər. Məsələ, Ramizə demişəm bunu, sonra məsələ demişəm ki, şiirlərin səndən yaxşı olan. Bu ifadə yadımdadır. Sonra mən Axşin Yenisey deyirlər. Sonra o vaxt, nə bilim, çox təqəllüsüz adı olub, bax, o istedadlıydı, onun Allahı üzümdə qocaldıram. Mən təxminən deyirəm, bax, bu cür fikirlər, çox belə güclü gənclik varırdı məndən sonra. Onlardan ayrıldırdı məni, belə qaytarırdı özümə, yaşımıza cavanlaşdırırdı. Ədəbiyyatsız həm yazıda, həm də oxumaqda. Onsuz olmamışam mən. Mən türk, məsələn, Nazim mənə çox böyük təsir eləyib. Nazim Hikmət. Başım köpük-köpük bulud içim, dışım, deniz, bembiceyiz, hacıyım, Gülhani parkında. Fakat nə sən bunun farkındasın, nə polis farkında. O Nazim oxuyub, qayağa dururdum, tələbə vaxtı oxuyurdum Nazım Hikməti. O az göz təpirdi adam, gözünə təpirdi, belə deyən şey. Bir də ki, mən xalqın yaratdıqları, dahiyanət, belə bütün xalqlar dahidir, bütün formasında, bütövlü formasında da ayrı, ayrılıqda xalq yoxdur, ayrı-ayrı. Millət ola bilər ayrı-ayrı vaxtda, amma... Nağıllar oxumağı sevirsiniz. Nağılların hamısı oxumuşam. Elə şey olmaz ki, özə bizim... Hansı epizod, məsələn, uşaqlığınızdan hatırladığınız hansı epizodlar var? Valla, o bayaq dedim, mənim babam, həmişə o sözə yığılırdıq da biz. Başqa uşaqları da yığılırdı, anam. Bizi bir uşaq vardı. O yığıb gedirdik nağla, sözə, dastana, saza yaşırdıq biz və böyüyürsən əlindən tutur bir də varsan sən onun üstündə qanatlanmısan o sazın, o sözün üstündə cəhsə vurursan, əcə vurursansə elə bir obrazı desək daha və məni möhkəm eləyən azlıqda, susuzluqda heç vezinə almayan o ədəbiyyat oldu xalqın yaratdıqları oldu. Siz niyə şiirdən nəsrə keçdiniz? Bilmirəm, onu çox düşündüm. Şiirdən xoşum gəlməməyə başladı. Çünki ola bilsin ki, həm zəif şeylər çox gördüm mən. Bir də mən şeydə, radioda işləyirdim ailəni dolandırmaq üçün bulaq verilişi var idi. Məsələ, bulaq verilişi, mən bir şeylər, dinləyicilər, deyir ki, deyirdilər, yazılıq məktublar var, çox belə, bəlkə də akademiyadan daha çox mənə məktublar gəlirdi. Bu xalq, toxunmuşdum mən xalqa, xalq nə mənada, o telinə toxunmuşdum, səslənirdi xalq içimdə. Sən demə, mən daha çox bilməyə başladım, xalqı daha dərindən bilməyə başladım. Elə yaratdıqları var. Nə deyim sənə, mən onu işləmişəm, yeryüzünə məktub əsərim var mənim, roman şəkilindədir, amma sənədli, o xalqdan yazmışam. Elə xalq ola bilməz, özü də bilmir, yaxşı ki bilmir, necə xalq olduğunu bilmir mənim xalqım, mən də qarışıq, biz də sən də, qardaşım da. O bilməyə yaradır, deyir, misal üçün, deyirəm, çox demişəm, deyir, məsələ, əgər qız axtarırsan, tutaq ki, oğluna da evləndirəsən, elə qız al ki, papaq kimi başınızda açılsın. Bunu çözsəm, bütün veriliş boyu heç eləməz, o qədər etinat kəşflər dancaq. Papaq, özü birinci, papaq, papaqçı, heç
bəzi papazlar hiç bilmir onu. Dəri elə belə ən yaxşı inkişaf eləyən dəri doğulmamış, doğulmamış dəridir. Məsələ, o qıvrım, qaragül məsələ, cinsi, onu bilirdilər papazçılar. Onu kəsib qarnından çıxardırdı quzunu. Deyilə tuturdu ki, şıx düşməsin, körlanar. O qıvrım hələ açılmamış, oradan çıxardırdı. Və ona ona görə solunurdu o papaqlar. Solunurdu. Bir il, üç il başında açılırdı. Qıvrım açılırdı da görürdün, büyün giyinib sabah, qıvrım qurundu papaq. Çünki o kökü, kökünü qurutmayıb da papaqçı. Başında açılır. Və indi ona görə deyilə qıza, papaq kimi başında açılsın. Onu mənim xalqım deyir, başqa yerdə heç vaxt ola bilməz o. Bütün hər səmtdə, hər yöndə bu xalq öz istiyadını göstərib və bizi yaşadır. Məni yazsa eləyir misal üçün. Çünki mən ancaq xalqdan... Yazsılığın birinci şərti odur ki, yaşadığın xalqı tanımaq, yox? Yaxşı tanımaq. O, xalqdan asılıdır da, xalqdan asılıdır. Xalq əlbəttə xalq xalqdır. İndi mən durum, məsələ, Ermənistanda böyümüşəm. Yanımız 3 kilometr aramız dağın birində ermənilər yaşayırdı. O bir gündə az türk kəndləri bizlər yaşayırdı. İndi belə oldu, yəni qismətdən belə oldu. Siyasi yönlən bəxtimiz elə gətirdi. Orada məsələ sarı kilsə deyirdi ki, mən xəstə olmuşam, o yadımdadır ki, nənəm mənə apardı, dedi ki, parmağını daşa keçir. Gördüm orada belə bir delikli daş var. Ama onu siz romanınızda yazmışsınız. Yazmışam da. O cür. Yani yazının şərti odur da. Yazının şərti odur. Sən özlə belə demək olar ki, bütün xalqı yazmışam mən. Özüm belə kəşf eləməmişəm. Doğrudan deyirəm. Bildiyiniz bir şeir var. Öz yazdığınız. Şeir? Şeir, ha. En son okuyum onu da. Bunu bayrağa yazdım ben. Ben çok hoş oldu. Bu boyda yazmadığım devirlerde sustum da. Bu susmak özde mende her şeraitim var. Bağırım, kentte evim, Şamak tarafta diktirmiş. O aldığım o azdan çoktan şeye ben her şey kurmuşam. Uşaklarım da mesela hemşe bağa gedirik, kendi gedirik. Niye deyirəm bunu? Bunları yaza-yaza qurmuşam da mən o bu xalq yenə onu deyir də gözə külüfürənlər çoxdur. Mən heç vaxt o ağlıma gəlmir belə şey. Bu xalq məni ayağa qaldırıb da sağ olsun bulaq verilişini mən xalqdan götürdüm. Bayaq dedim o şey məsələn. İndi davam edir bulaq verilişi. Eləyir. Onu ancaq bilənlər yazır. Əgər o qəlib ki var mən onu xalq yaradı, oradan çıxdım alınmır. Onu bilənlər bilir. Sağ olsunlar, onu davam eləyənlər var. İndi deyirəm ki, gülümdə bax, bu da ki ayaq üstü yazıldı dediyim kimi. Mənim bəlkə də ömrümün biraz uzadan elə bu qələbəmiz oldu. Və mən o mənada bu bayrağa həsr elədim. Bayrağım da adı şeyim. Yerin gözüm üstə, alnımdan da uzada, çırpınırsan, döyünürsən, qanımdan da ucada, düz Tanrının yanında, anamdan da ucada, önüm, yönüm, solum, sağım, bayrağım. Sənə baxıb bayraq oldu adamlar. Salxım salxım göz yaşları, qaya qaya addımlar. İndi mənim tarixlərə tanış olan adım var. Adım, sanım,
şan şöhretim, uzalığım, bayrağım. Sen yumruklardan doğulumsan, yıxılmazsan bir daha. Gözü yolda yurtlarım var, apar bizi sabaha. Yok demiş yağlamağa, göz yaşına, ahlara, elim, günüm, obam, odum, od ocağım, bayrağım. Yan yörende xeyre uçan, kuş da sağ olsun. Ağlamam, ağlamayıp, izlettiğim gözyaşı da sağ olsun. Ayak koyup, tırmaçların taş da sağ olsun. İl kanatlı, köhlen atlı, bağbağatı bayrağım. Bilirəm, gəl deyirsən. Ara desən, digəlim. Ruhuma ətir saçan, gülüm, xarı bülbülüm, şəhid olum, uğrunda ətəyinə bükülüm, canım, qanım, vaxtım, çağım, bayrağım. Sağ ol. Sağ ol. Bilmirəm, deyəsən, qaldı bənddə. Yaxşı, indi o şərtlərə qayıdaq. Yazmağın neçə şərti mütləq olmalıdır? Neçə şərti? Hə. Yaşamağın neçə şərti? Yaşamaqdır, birinci yaşamaqdır şərti. Ancaq yaşamaqdır. Yaşamaqdır cürbəcürdür. Ona görə də yazı tərzi də cürbəcürdür. Həmi zəyv olmağı, həmi yad olmağı, həmi doğma olmamağı. Yaşamaq deyilədir. Necə yaşamaq varsa, o yaşayışını necə anlayıb dərk edirsənsə yazmaq deyilədir. Yazmağa hazır olmalısan. O idman kimi sağlam şeydir yazı yazmaq. Sağlam. Özdə bunun özü əslində idmandır. İçdən başlayan idman, yazı. Hı. Yazının özü. Hı-hı. Yəni için idmanıdır. Ruhu xəstə o ruhuna yazanmazsan heç. Mütləq sağlam olursan. Və mən gözüm indi zəifləyib də hamısı ona görədir ki yaza bilmədim. O şəkər biraz məni o sürü şeydi aldı, nurdan aldı da. Mən indi şərtlərini deyə bilərəm, amma o yazmağa yaraşmır heç. Sən yaşamağa olsun yaxşı. Yaşamağa, o yaşamaq. Yaxşı dedin, axı yazmaq idmandır sonra. Və sən mütləq fitrən savadlı ol, bilikli olmaz. Məsələn, mən xalqdan dedim şeylərə. Nə olur olsun, yəni arın bəyəm şərti var. Tapır, ara tapır, ora olsun. Və o şəkildə. Arının gözəl bal verməsi üçün mütləq çiçək lazım. Tapır onu, çiçək lazım. Təbii tapır, amma çiçək lazımdır, axtarır, tapır. O qırılır, ölür da, yaşamır ki. Tapmasa yaşamaz. Ona görə də hər yer... Tapmalıdır mütləq. Mütləq tapmalı, tapa bilmir, amma qırılır arıq xəstələni. Mənə sadəcə bu dediyimdən başqa bir şey də maraqlıdır. Yəni, sizi halınızın hansı durumu yazmağa itəliyir? Məsələn, kövrək durumu, yaxud şən durumu, hansı durumu mən? Məsələn, sən idmana idmansı dünya çempionu deyə tutamışsın. İni, lab, iştan qalar, arıq qaldırır. O, özünü hazır olmasa, geri qaldıra bilmir. Sən o mütləq hazırlaşırsan, sən belə özünü düzəldirsən, yığırsan. Məsələn, onu bayaq telefonda da deyirəm, mən demişdim sənə. Mənə çox vaxt yazacaqdım deyən, içməmişəm mən. Süfrədə artıq əsir yeməmişəm. Heç o az. Özüm bilirəm ki, mən gedib yazacağım. Şeylərim var, yazacağım şeylər var. Necə deyirlər? Onda deyirlər, bu, onda işimiz olmasın. O, buradan içəri atır. Buradan, qoyunlar. Yəni, məsələn, o, hamı bilir ki, mən
Eğer yazmalısamsa mutlak gözlemeliyim ve yazmalıyım. Hazır olmuşam ben. Evvela dilden çok şey asılıdı. Ben bulağ verilişinden söhbət getdi. O dilde yazılmış ki. Mesela bir defa ben arada radyoda işleyirdim de. Nenem de, nenem özde şeydi, ata nenem de. Çok böyle hazırlıklı kadınıdır. Bu ana babam biraz o sözü zada saza meyilli ama o nenem mesela ata nenem böyle şeyi alamadı. Meşaman. Bir şey diyeyim size. Mesela siz yazı yazanda hansısa bir musiki var mı içinizde ya etrafınızda o sizi ritim verir mi? Ne olur olsun mesela kulak hassası yazamam ben. Yazamazsın. Çünkü ilə musiki var ki yazıdan güclüdür. O değişir sen aparır. Ozdur indi yazın yazı güclü çıksın çıkmasın. Fərq olmayan adamlar qurur o dinleyə dinleyə yazır. O ayrı şeydir ama o yaxşı musiki var ha. Yaxşı da söz var. Oxuyan söz var. Sen yalanlardan uzaq. Nefesler. Ama siz yazanda gerek hiç ne olmasın? Hiç ne. Ama ses şu olur. Fikir vermeyebilirim ben. Radyoda işleyende vericiler yazandan sonra çok romanların soğunu vardı orada işleyir. Yazır. Metal kalırdılar. Tam böyle kapanırdım özüme. O beni bəs eləyirdi. Yani ona göre de ya şart koymak onu mən eləyəmmərəm. Yazıya şart koymak. Dediniz de özü de kapanmak yani. Yok bilirəm da eləyərəm ama dilə gətirəmmərəm. Sen bilirsen ki yazı da bir tür yaşamaqdır. Sen niye onu 6. 7. 8. şart o elə bilinməz. Çok şeyler var da, çok şeyler var ve beni her şeyden kurtarıp da diyebilirim. Dolandırıp ailemi sağlamış ama bile yazdan ne almıştık. Ama filmler... Mesela sizin eserlerinizi modern klasik eserler hesap edemiyor olan? Öz devrinde he ve bütün devirlerde de he olan. Olar, 100%. Her şeyi de ben meseleymişim. Evvela, bilə Allah şunu anlayışırsın. Evvela dildə. Mesela heç kəs oxuya məni və sözünü görməz məndə. Misal üçün deyirəm ha, ərəbcə danışırıq, ərəbcə düşünürük. Və heç kəs məndə ərəbçiliyi görməz. Və folklor laf belə tam təmiz folklora da emmək düzgündür. Çünki o da mektepte daha. Sirli bir şeyler var mı sizin yazdıklarınız eserlerde? Mesela öyle yazısılar var ki onlar eyni ile başlayan iki söz bir cümlede istifade etmiyor. Evet. Öyle yazısılar var ki bir zaman bir gün istifade etmiyor. Yok oyundu yani, düzdü. Bildin. İşareler var mı? Bildim. Sualını bildim. Başa çıktım anladım ama oyundu da. O oyun da mı ile diyor. Ve iyi. Ve hoşum gelmir daha ki ondan şey bu Ərəbdir, ben bu sözü niye işledim? O mənə də deyir. Qətir lazım deyir biz əslində ve sen danışıqda görürsən geçsiz ve son evvel heç kim işletmiyor, hiç kimse işletmiyor. Danışdığın yeri dostuna ve deyemezsen. Çünkü yadlı sen deyir. Mən bulav verilişinde işletmemişim. O mene bulav veriliş mi getirip çıxardı? Romanlarımda da işletmedim ben. Özümü, mesela benim lügat toplamışam da, o cür, söz içinde söz kitabım var. O tapıram, özümde de yoktu. Bende vardı, bende vardı. Bak, onu böyük şekilde, ben bir imkanım olmadı sovet vaxtı, az söz. 300 mine söz, ama 1300. Onu biz eləyə bilərik. Eləyə bilərik onu. Məsələn, mən bilirəm də, məsələn, mənə zəng edirlər, dəyirman istəyirlər, həmişə. O dəyirmanı buraxa bilərik, nə bilim, nə. Amma
Eğer bir gün yazmıramsa, dünün de yazmırdım, sabah da yazmayacağım, sonuncu yazım. Bak bunu, Burak Şahlar çıkarttı, bu bayrak şiirini. Onu ben halleleyebilmedim. Yazamadım özüm. Önlemem geldi filan. Buyur, düzeltti, koştu, iletti, düzeltti. Yani bu tarafı da var yazının. Şifai tarafı da, ağız edebiyat, ona göre. Ona en çok yakın ve özüne mal eleyen buhalıktır. Ağız edebiyatıdır. Onun vaxtı vədəsi olmuyor, belə yığışıb. Bu aşığı ona göre olub, dastanlar da. Dastanlar ona göre var. O büyük edebiyatı özü de. Yaxşı. Teşekkürler. Sağ olun.